kim gecəni süb eləsə və yaxud gündüzü gecə eləyir, yəni kimin gecəsi ya gündüzü elə bir halda keçir ki, onun ən böyük qüssəsi, qəmi, kədəri dünyadır. Allah kasıbçılığı, fəqirliyi onun iki gözünün arasında qərar verər və Allah adamın işlərini bir-birinə qatar və dünyaya, dünyadan ona qismət olandan artığını verməz. Buyurur, bir adam səhəri axşama çatdırır, yaxud gecə səhərə çatdırır, bir halda ki, ürəyində dünya qəmi var, dünya qüssəsi var. Ən böyük dərdi səhəri dünyadır. Dünyanın qüssəsini ürəyində çəkir, bu halda gecə səhərə çıxır. Allah neyniyər? Allah onun iki gözü arasında fəqirlik yazar. Yəni o həmişə ehtiyaclı olar, kasıb olar. Və Allah onun işlərini bir-birinə qatar. Ona qismət olandan artığını ona yetirməz. Arxasıca buyurur: "Və mən əsbəha və əmsa vəl-axirətu əkbəru həmmihi cəaləllahu l-ğina min qəlbihi və cəmə ləhu əmri." Buyurur, amma bir adam gecəni səhərə çatdırar, yaxud səhəri gecəyə çatdırar. Gecə gün ərzində ürəyində olan qəm qüssə axirət qüssəsi olan, axirət dərdi ilə yaşayar. Ondan olar, onda Allah onun ürəyinə ehtiyatsızlıq yerləşdirər, onu ehtiyatsız eləyər və onun işlərini düzəldər. Bu İmam Sadiqdən nəql olunan mötəbər bir hədisdir. Hədis və rəvayətlərə baxdığımız zaman iki cür dünya haqqında danışırlar: tərifləmiş dünya və məzəmmət olunmuş dünya. Əllamə məclisi bu barədə şərh verir, rəhmətullah əleyh. Əllamə məclisi deyir ki, ayə və hədislərdən bu nəticəni alırıq ki, o işlər ki, bizi Allahdan uzaq salır, onlar dünyadır. Allahın dostluğundan bizi saxlayır, axirətdən uzaq salır, onlar dünyadır. Məzəmmət olunmuş dünya. O şeylər ki, bizi Allaha yaxınlaşdırır, onlar axirətdir. İstəyirsən bir iş biləsən, dünya işidir yoxsa axirət işi? Meyyar nədir? Meyyar budur ki, gör o iş səni Allaha yaxınlaşdırırsa, o axirətdir. İş səni Allahdan uzaqlaşdırırsa, o dünyadır. Bəzən zahirən dünya işidir, amma mahiyyəti ilə axirət işidir. Bəzən zahirən axirət işidir, amma mahiyyət etibarı ilə dünya işidir. Bir adam ticarətlə məşğuldur. Biz deyirik, bu dünya işidir. Amma bu ticarətdə məqsədi özünü, ailəsini dolandırmaq, ehtiyatsız olmaq, xeyriyyə işi görmək, insanlara dəstək vermək, yardım göstərmək. Bu nə oldu, bu oldu axirət işi. Amma bir adam namaz qılır, amma riya niyyəti ilə, özünü göstərmək niyyəti ilə, oruç tutur bu niyyətlə, həccə gedir bu niyyətlə, Quran oxuyur bu niyyətlə. Bunlar zahirən axirət işi olsa da mahiyyət etibarilə bunlar dünyadır. Bəzən namaz dünyadır, ticarət axirət. İnsanı Allahdan uzaq salan namaz dünyadır, insanı Allaha yaxınlaşdıran ticarət axirətdir. Bir işin dünya işi, axirət işi olmasının ölçüsü və meyarı o işin nəticəsində insan Allaha yaxınlaşırsa, o axirət işidir. Zahiri şəklindən asılı olmayaraq. Bir iş insanı Allahdan uzaqlaşdırırsa, həcc də olsa dünyadır. Təəssüflər olsun ki, bir çox demərəm, çox hacıların həcci dünya həccidir. Adının qabağına bir ad da artsın, hörməti çoxalsın, ehtiramına çoxalsın, bundan bəzən suyu istifadə eləsin, var belə insanlar. Bu boyda yol gedir, o qədər əziyyət çəkir, hər dəqiqəsi, hər anı onu Allahdan uzaq salır. Burada elədiyi günahlar bəsdir, indi 1000 kilometrlə yolu gedir orada, ancaq şan şöhrət üçün.
Bu insanın o boyda mənəviyyatı, böyük bir ibadət olan həcci bunun dünyasıdır. Çünki bu əməl bunu Allahdan uzaq salır, Allahdan uzaqlaşdırır. İstənilən əməl də belədir, istənilən əməl. Qısası budur ki, əməlin dünya işi ya ahirət işi olmasında meyar o işin nəticəsidir. Nəticə insanın mənəvi kamalına xidmət edirsə, o ahirətdir, şəkilindən asılı olmayaraq. Nəticə insanın mənəvi tənəzzülünə xidmət edirsə, o dünyadır təbii ki. Dünya ilə ahirətin meyarı budur. Bu dünyanı ki Allah yaradıb, biz onunla qarşılaşırıq, görürük. Hədislərdə tənqid olunan dünya budur. Bu Allahın ayəsi və nişanəsidir. Əl-əl-əssalam deyir, Mətcəru əvliya illah. Dünya Allah dostlarının ticarət giridir. İqtəsəbu fihar rəhmə və rəbixu fihəl cənnə. Ticarətdə bunlar neynirlər? Bunların bu ticarətdə qazandıqları Allahın rəhmətidir. Ticarətçilər nəsə qazanır? Allah övliyalarının ticarət yeri dünyadır. Onlar burada Allahın rəhmətini qazanır və onların mənfəəti cənnətdir. Və bu ticarətdən belə bir mənfəətlə ayrılırlar. Bunu məzəmmət eləmirlər və bunu pisləmirlər. Pislənən dünya Allahdan uzaqlaşdıran dünyadır. Nə qədər insanın qəlbi dünyaya çox bağlı olsa, bir o qədər insan Allahdan uzaqdır. Nə qədər dünyaya insan çox bağlansa, bir o qədər həqiqətdən uzaqdır. O məhəbbət ürəkdən çıxmayınca, ahirət məhəbbəti qəlbdə yerləşdirməyincə, insanın nicat tapması mümkündür. Mümkündür. İnsanın ahirətə məhəbbəti artdıqca, qəlbi ahirətə iman gətirmək başqa bir məsələdir. Ağlın iman gətirməsi başqa. Mən bunu dəfələrlə biz demişim. Bizim bəzən ağlımız mömündür, qəlbimiz kafir. Bizim çətinliyimiz bundadır. Biz əqlən möminük, amma qəlbimiz ağlımızdakını qəbul eləmir. Bir nəfər misal deyir, İmam Rəhmətliyin kitabında var bu. 40 hədis kitabında. Yazır ki, biz bilirük ki, meyitdən bizə ziyan toxunmaz. Ağlımız bunu deyir, ölü insandan adama nə ziyan gələr? O ölüdür, can yoxdur bədənində. Ağlımız 100% bizə deyir ki, bu ölüdən mənə ziyan dəyməz. Amma indi mənə deyirlər, ölü ilə qal səhərəcən bir otaqda. Qal səhərəcən gözdə. Ağıl deyir, bundan mənə ziyan dəyməz, amma qəlb razılaşmır, mən qorxuram. Öldürsələr də ölü ilə mən qalmaram. Məsələn. Ağıl bəzən bir şeyin haqqlığını yaxud səhvliyini başa düşür, qəlb başa düşmür. Bizim də imanımızın nöqsanı əsasən bunlar ki, biz əqlən bilirik, Allah var, qiyamət var, Quranda yazılıb, hədislərdir, bunu bilirik. Amma bizim qəlbimiz bu imanı yaxına buraxmır. Bizim çətinliyimiz bundadır. O qəlbin o imanı qəbul eləməsi üçün uzun iş görmək lazım. O kitab oxumaqla düzəlmir. Ağlın qəbul eləməsi üçün 2 dənə, 3 dənə, 5 dənə kitab oxuyarsan, dəlillə, sübutla başa düşərsən. Amma qəlbin o həqiqəti qəbul eləməsi üçün uzun bir yol getmək lazımdır. O qəlbdə olanları, bir-bir çirkinlikləri, pis şeyləri ürəkdən çıxartmayana qədər qəlb ona iman gətirməz. Qəlb Allahın məhəbbəti ilə, ahirət məhəbbəti ilə dolduğu zaman, onda dünya dönür olur zindan insan üçün. İnsan elə bir-bir qaranlıq zindandadır. İstəyir ki, tezliklə buradan nicat tapsın. Necə əl-əl-əssalam, necə imamlarımız və başda peyğəmbərin şəxsən özü. Bunların həyatına siz baxın. Bunlar o qədər ibadət ediblər, ağlayıblar, gözyaşları töküblər, ona görə ki, bu dünya ayrılıq məkanıdır. Bunlar Allahla ayrılığa tap gətirməyiblər. Onların qəlblərində bir zərrə dünya məhəbbəti olmayıb. Amma təbii dünyada mövcud olmaq, maddədə mövcud olmaq, onları təbii olaraq, maddədən istifadə eləmək zəruri ehtiyac qədər də olsa bir ləzzəti var. Bunlar bu ləzzətdən də xoşlanmayıblar. Peyğəmbər vurur ki, hərdən ürəyimə küdurət gəlir, yerləşir və mən 70 dəfə gündə istiğfar edirəm.
Onlar dünyada mövcud olmaqlarına görə artıq qəm qüssə içində, kədər içində olurlar. Qəlbdə dünya məhəbbəti olsa, çox fəsadlar var. İmam Sadiq əleyhissalam buyurur ki, Rəsü kulli xətiyyətin hübbud dünya. Bütün günahların başı bir dənə şeydir. O dünya məhəbbətidir. İnsan dünyanın nə qədər çox istəsə, bir o qədər günah dalıca günah gətirəcək. Ən böyük fəsadlarından biri, ariflərdən biri vardır, Şahabadi. O deyirdi ki, dünyanın ən böyük fəsadı, ən böyük ziyanı bundan ibarətdir ki, insan dünyaya ürək bağlayır, dünyanın məhəbbəti ürəyindədir, ölüm vaxtına baş verir. Ölüm vaxtı bu, sevdiyindən ayrılır. Sevdiyindən ayrılır və sən insanı öz istədiyindən ayıran adamla münasibətin necə olar? Biri gələ səni öz istədiyindən ayıra, ondan acığın gələr, ondan xoşun gəlməz. Əstəğfirullah, nəuzubillah, dünyanı sevən insanlar ki, ürəkləri dünya məhəbbəti ilə doludur, ölüm zamanı Allah bunu dünyadan ayırdığı üçün Allaha nifrətlə dünyadan gedərlər. Allaha nifrətlə, Allaha qarşı qəzəblə dünyadan gedərlər və bu bel sındıran bir təhlükəsidir dünyanın. Nə qədər ürək bağladığın şeylər var, ömrün axır saatında o şeylər gəlir sənin qabağında dayanır, o məhəbbət. Ona görə insanlar var, hədislərdə var, söyə-söyə ölüm mələkəsinə, söyə-söyə dünyadan gedərlər. Əbu Cəhil kimi insan var ki, ölüm vaxtında İbn Məsuda baxır, deyir, get Peyğəmbərə dinən ki, mən ölürəm, amma yaranmışların içində ən çox nifrət elədiyim adam Peyğəmbər özdüsü. O nəyin nəticəsindədir? Onun nəticəsindədir ki, dünyanın məhəbbəti bu insanların qəlbindədir. Allah da bunu sevdiyindən ayırdığı üçün Allaha düşmən olur ölüm məqamında.